adi bir süpürgəsi girmək üçün 1500-2000 pul ödəməliyik. Bunu hamımız bilirik. Bu bizim dövlətdə qanundur. Qanun deyil. Yəni bunu icra edənlər var. Mənim 1500-2000 pulum olsa bir vaqon alaram. Bu iki övladımı da, bu iki əsgəri aparıb bu vaqonda böyüdərəm. Heç olma yağış yağanda, qar yağanda bilərik ki, öz damımızın üstünə yağır. Kanalımıza müraciət edən şikayətçi bildirir ki, ailəsi ilə birlikdə çətin vəziyyətdə yaşayır. Əlavə edir ki, 4 və 11 yaşında olmaqla iki övladı var. Kirayə qaldıqları ev isə uşaqların böyüməsi üçün heç də yaxşı vəziyyətdə deyil. Şikayətçi məmurlara səslənərək heç birinin övladının bu şəraitdə yaşaya bilməyəcəyini bildirir. Baxın izləyicilər, baxın. Bax bu iki dənə uşağın yatacağı budur. Bax, yatacaq çarpayısı budur. Bizim evdə bundan başqa yatacaq çarpayısı yoxdur. 11 yaşı və 4 yaşı uşaq bax burada yatır. Baxın onların soyuducusuna, baxın. Görün necə acınacaqlı bir vəziyyətdə yaşayırıq. Baxın. Bax soyuducunun qapısı da örtülmür. Baxın. Baxın soyuducunun qapısına. Baxın. Bax bunun içində sıçanlar gəzir. Bax bu soyuducunu zibilliyə atsa hal-hazırda. Mənə elə gəlir it də bunu özünə yuv etməz. Bax burada gördüyünüz düyü, yağ, qreçka. Mən az təminatlı ailə olduğum üçün çıxış yolundan Nurana xanım vermişdi. Çox sağ olsun. Bax bu iki uşaq, bu gələcəyini kəsgər. Bax bu beton üstündə büyür. Baxın, bax bu betonu. Üzümü tuturam buradan. Məmurlara deyirəm ki, bax, kimin evladı, sizlərdən birinin evladı, bax, bu vəziyyətdə yaşayar. Bax, çox acınacaqlı bir vəziyyətdə yaşayırıq. Evdə tək yoldaşım işləyir. O da Azərbaycanda desəniz ki, ən axırıncı iş nədir? Kariyerdə daş atmaq olar. Daş çarxanasından içəldir, daş atır. Bu uşaqlarına, bu iki körpə, bir tikə çörəyin qazanır. O da ancaq ev kirəsin, kommunalı həmin görür. Uşaqlarımın gözünün biri görür, biri görmür. Bax, bu acınacaqlı bir vəziyyətdə yaşayır bu uşaqlar. Bax, bu qaldığımız həyətin də uzunluğu 2 metr, yeni metr yarım olar. Bax, indi mənə deyin görüm, bu 2 metr uzunu, metr yarım yeni olan bu həyətdə inkişaf edən uşaq, bax, belə bir acınacaqlı, yoxsul vəziyyətdə böyüyən bu iki uşaq, sabah vətənə gedib hərbi xidmətə borcunu yerinə yetirə biləcəkmi? Ancaq neynirsiniz? Həmin məmurlar vaxt gələndə gəlib mənim kimsinin uşağının başından basıb aparacaqlar ki, sən vətənə borçlusan, sən bunu etməlisən. Doğrudur, biz vətənə borçluyuq. Hal-hazırda bu dəqiqə müharibə olsa mən öndə gedərəm. Ancaq məmurlar öz borçlarını yerinə yetirirlərmi? Bu uşaqların haqlarını verirlərmi? Yox. Vətəndaş sosial müavinət üçün müraciət etdiyini, lakin ondan iş yeri tələb etdiklərini bildirir. Əlavə edir ki, uşaq pulu da uzun müddətdir deputatlar tərəfindən müzakirəyə çıxarılsa da, hələ ki, heç bir irəliləyiş yoxdur. Deputatlar il 12 ay işləyir ki, uşaq pulunu ancaq müzakirə edirlər. Ancaq qüvvəyə minmir. Nə zaman qüvvəyə minəcək, mən bilmirəm. Bu 11 yaşlı uşaq hərbi xidmətə gedəndə mi qüvvəyə minəcək? Mən 11 ildir dövlətdən sosial da düzəldə bilmirəm. Keçən ildə müraciət etdim, məndən iş yeri tələb etdilər. Mən demək istəyirəm, əgər mənim iş yerim olsa, mən dövlətdən yardımı nə üçün istəyim? Özünüz bilirsiniz ki, dövlətdə adi bir süpürgəsi girmək üçün 1500-2000 pul ödəməliyik. Bunu hamımız bilirik. Bu bizim dövlətdə qanundur. Qanun deyil. Yəni bunu icra edənlər var. Mənim 1500-2000 pulum olsa bir vaqon alaram. Bu iki övladımı da, bu iki əsgəri aparıb bu vaqonda böyüdərəm. Heç olma yağış yağanda, qar yağanda bilərik ki, öz damımızın üstünə yağır. Mən həyatımdan bezmişəm. 11 ildir kirayələrdə ilan kimi sürünürəm. Bax, karantin deyirlər. Mən karantin vəziyyətindən heç də necə belə, yəni pis baxmıram. Yəni çünki biz özümüz elə həmişə karantin vəziyyətində olmuşuq axı. Mənim uşaqlarım gəzməyə çıxa bilmir,
öz istədiyi şeyi ala bilmir, yiyə bilmir, geyinə bilmir. Bu elə karantindir da. Karantin bu da, bu bizim üçün həmişə karantindir. Mənim ərzaqla problemim yoxdur. Yəni, demirəm ki, mənə ərzaq gətirsinlər, mənim uşaqlarıma yatacaq versinlər, mənə soyduca alsınlar. Xeyr, mən sadəcə məmurlardan, dövlətin idarə edən məmurlardan xahiş edirəm ki, bizi ki, məni kimi milyonlarla az təminatı yoxsul belə acınacaqlı vəziyyətdə yaşayan vətəndaşlar var. Heç olma onlara bir köməklik etsinlər. Axı, mən özüm hərdən həyatımdan bezirəm, həyatıma nifrət edirəm. Mən nə zamana kimi küçələrdə gəzəcəm, bax, bu iki əsgərlə. Böyük oğlum artıq 7-8 edən sonra əsgər gedəcək. Bax, onu mən kirayədən mi yola salacam? Kirayələrdən mi yola salacam? Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənir. Övladlarını sağlam böyütmək üçün ona yardım edilməsini xahiş edir. Mənim bu 4 yaşlı uşağım beyin travması almışdı. Bax, özünüz bilirsiniz ki, indi bütün həkimlər özəl klinikadadır. Yaxşı həkimlər. Özəl klinikada 3 il bu uşağı müalicə elətdirmişəm. Yəni, uşaq düzəlib artıq, ancaq nitqində problem var. Yəni, uşaq fikrini izah edə bilmir, fikrini çatdıra bilmir, cümlə qurmur. Onun nitqinin düzəlməsində mənə köməkli etməyinizi xahiş edirəm artıq dərəcədə. Sonra mən buradan üzümü yenə də tuturam məmurlara. Xahiş edirəm, heç olma, belə az təminatlı, yoxsul ailələri nəzərə alsınlar, onlara bir çıxış yolu tapsınlar, bizə bir çıxış yolu tapsınlar, xahiş edirəm.